Bədənimizdə plastik olduğunu bilirdinizmi? Nanoplastiklər o qədər kiçikdir ki, insan hüceyrələrinin içərisinə daxil ola bilir. Alimlərin araşdırmalarına görə bu hissəciklər hüceyrə fəaliyyətini poza və genetik zədələnmələrə səbəb ola bilər. Bu isə uzun müddətdə ciddi sağlamlıq riskləri yarada bilər. Problem təkcə plastik tullantıları deyil, nanoplastiklər artıq hava, su və qida zəncirində yayılıb. Bu isə təkcə ekoloji deyil, həm də qlobal sağlamlıq təhlükəsidir. Bu problem yalnız alimlərin problemi deyil, iqlim problemi hər birimizin problemidir. Bugün dünyada qərarlar çox vaxt insanların maraq və istəklərinə görə formalaşır. İnsanlar nəyi daha çox müzakirə edirsə, hökumətlər də həmin istiqamətdə addım atır. Ona görə də sən də iqlim mövzusunu görünən et. İqlim dəyişməsi və iqlim fəlakətləri haqqında paylaşımlara diqqət yetir. Belə videolara şərh yaz, bəyən və paylaş. YouTube, Instagram, TikTok və hətta WhatsApp statuslarında iqlim problemini aktual et. Çünki milyonlarla insan bu barədə danışarsa, dünya ölkələrinin də bu problemi həll etmək üçün birlikdə hərəkət edə bilməsinə dəstək olacaq. Bir anlıq düşünün ki, bütün ölkələrdə insanlar iqlim problemi haqqında danışır, problemin həllini istəyir. Bu, bəşəriyyətin yeganə düşməni olan nanoplastik və onunla bağlı iqlim probleminin qarşısında bütün potensialımızın birləşməsinin yeganə çıxış yolunun olduğunu görəcəklər. Planetimizin gələcəyi bizim biganə olmamağımızdan asılıdır.